Salam dostlar, Trigin Septem kanalına hoş gəlmisiniz. Mən Trigin Septem, bu bizim meymunlar, cavan meymun ailəsi. Biz isə keçən dəfə qaldığımız yerdən davam edirik. Yox, keçən dəfə axıra qədər videonu baxanlar bildi ki, şəlalədən yıxıldım və ölmədim. Möcüzəvi şəkildə və biz heç bir şey nə deyəsidim. Nəsə deyəsidim, amma heç əhəmiyyəti yoxdur. Nöqtələri kəşf eləməyə davam edirik. Gedirik 3 bucaq yerə, çalışaram bu bölümdə bir dənə nəsil dəyişək, ölməsək hələ. Bir iki dənə yeri kəşf eləyək, sonra bir dənə qəşək 15 illik dəyişək, nəsil dəyişək, nəsil nədir, nəsil. Və çalışıram sizə bu bölümdə o vəhşi pişiklərdən birini məhv eləyim, söz verdiyim kimi. Yoxsa keçən dəfə pişiklər mənim çox zayob elədi. Gəl. Ala, ala, get. Mən biz siz nəsə tuta bilmirəm, bu niyə çeyləyəm, meyir. Öldürmür bunları. Daş əlində, daş əlində deyil, yox. Daşı da götürə, daş lazımdır, bizə vacibdir. Getdik. Tak, gedəyin, gedəyin. Ora 1-2 dənə yer kəşf eləyək, sonra qaydaq bir dənə nəsil dəyişək. Aha, nəsə xaa, nəsə belə qəribə bir səs eşitdim. Quş səsi idi deyəsən. Bu oyunda begemotlar da var, bilirsiniz. Bu nədir? Bazalt. Bu nədir? Ucu iti bir şey, gözdə görüm. At görüm. Onda at. Bilsiz, keçsən bölüm, tuta bilmədim temanı. Baba. Keçən bölümdə sizə bunu göstərmək istəyirəm. Gördünüz? Ucu iti daş. Ucu itidir bunun. Bunu atdıq. Bu nədir? Aha, pişik səsi eşidirəm. Ətağa pişik səsi eşidirəm. Ala. Aldın mı payını? Tak, çöpüm əlimdə, daşım əlimdə. Gəl bura, məhz. O, havada dəyişdi, gördünüz? Ala! Of! Zor! Oy, qoydum sən, ala! Sox, birinə başından. Ay, sağ ol. Gördünüz, söz vermişdim sizə. Söz vermişdim, elədim. Pişiyin axırına çıxdım. Hə, mən sizə bunu göstərmək istəyirdim. Nəhayət bizi 4 bölüm boyu bizə təcavüz eləyən, hələ 4 bölümdən əlavə bir 4 saatla ayrı özüm oynamışam, demişəm də meymunları qırdırmışam bir dəfə. Ondan əlavə 4 saat, 8 saat oyun ərzində məni ən çox zayob eləyən, axırıma çıxan heyvan növbə, baba, bu pişiydi. Bunda bugün, bu bölümdə, bu dəqiqədə, bu videoda axırına çıxdım gözünüzün qabağında. Pişiklər üzə bizim bir yerimizə deyil. Deməli, görürsünüz, düyməni basılı saxlayıram, qəşəsən qəssablıq eləyirəm, indi pişiyin bağırsağı töküləcək çölə. Davay. Gördünüz, pişiyin bağırsağı töküldü çölə. Ətdən qoy, biraz yeyək. Ət yemək lazımdır. Fırsatı çiçik yiyir. Ötə ətə pişirmək yoxdur. Bunlar pişiyin bir qolu yoxdur, bir əyəqə yoxdur, nə biləm. Qolu nə idi, əyəqə? Pişiyin yarısı orada, yarısı burada. Pişiyin ətən ətərdir dadı. Tulla bunu, sümüyü götürək gək. Sümüyü yoxdur. Götürmək olmur sümüyü. Olmur sümük götürmək, nəyəsə. Bir dənə ağacımızı sərf elədi, amma mən daşla da öldürürdüm bu pişiyi. Bilmirəm, niyə daşla indi öldürə bilmirəm. Burada da maraqlı bir yer görürəm gözdə. Şəlalənin içində ataq, özümüzü atmadıq. Şəlalənin içində kümədi. Tak. Bu nədir? Ətrafda meymun falan yoxdur. Yox. Nəcə bu oyunda meymun yoxdur da? Tak, bu nədir? Armud. Ay, əlimizdə ət var imiş, hə?
Bəlkə bəstə yedin at onun əlindən, biraz da meyvə yiy üstünə. Həzmin yaxşılaşdırsın. 2 kusok dişlədin, 2 qismat yedin, getdik. Bir əlimizdə daş, bir əlimizdə heç nə. Bizə buranı dən kəşf eləmək olur. Kəşf eləyək buranı. Aha. Keçən bölümdə yadınızdadırsa sirləri çözdük. Dopamin falan az olanda nə eləmək lazımdır? Dopamin az olanda sadəcə ətrafı kəşf eləmək lazımdır ki, bilmirəm. Və bişim dopamin də sən demiş, sən demə daha doğrusu, həz hormonu imiş və RD Baku demiş, mənim halımda kayf hormonu. Kayf hormonu. Okey, kayf hormonu bizə qoymur ki, biz tələsək, təntiyə, qorxaq, belə şeylərə imkan vermir. Ha. Aha, qara pişik. Davay, всё elə bu. Daş hara getdi? Gəl bir də payını al. Davay, davay, davay. Vur, da vur, öldür. Niyə öldürmüsən bunu? Bu iş cırdı bile. Ben tez baktım. Qov bile. Da, çok pis kanadı, man. Çok pis kanadı. Çok pis kanadı. Davay vur da vur vur vur. Niye öldürmüsən pişiyi? Pişiyle biz burada neçə dənə dalaşacaq? Pişi bizsiz heç ara gedənmir deyə. Ölüm qalım davasıdır bu, gözdə görüm. Gözdə görüm. Gözdə görüm. Davay birinə qoy. Birinə qoy. Neçə dəfə dalaşıram. Dopamin düşdü aşağı. Blə. Blə. Ciddi sən amıq. Sənin Blə. Mən nəsə çox dedim, çox özümü təriflədim. İndi içimə qoydular. Tak. Yaxşı. Planladığım kimi getmədi. Okey. Gəlin biz siz necə eləyin. Onsuz da 6 dənə balamız var. Bizə o böyük meymunların bir mənası yoxdur. 6 dənə balanı biz şey eləyək. Bu nədir? Okey. Gəlin nəsil dəyişək. Bu nə idi? Bu lazımlı şeydir. Bədən dili. Bu nədir? Tak, bu nədir? Formaların tanınmağı. Tak, bu nədir? Counter maneuver. Bu nə? Burada nə edirlər? Gözlə. Bu nədir? Bu nədir? Aha, bu nədir? Gəlin bir dənə bunu eləyək. Bir dənə bunu eləyək. Yo yo, biz siz necə eləyək? Gözləyim, bildim. Bildim, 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 bildim. Biz siz necə eləyək? Gəlin bu nöqtəni açaq. Bu nöqtə bizə əşyaları daha tez düzəltməyə kömək eləyəcək. Bizə də ağac falan tez düzəltmək lazımdır, bilirsiniz. İndi bu nədir? Bir dənə bunu da açaq görək bu nədir? Onu da işlətməyəcək. Daha doğrusu yəni açmayacaq da onu. Saxlamayacaq daha doğrusu. Gələn nəslə ötürməyəcək bunu. Bizə bu lazımdır. Bunu təz... Yaxşı. Lazımlı şeydir amma. Bunu belə eləyək. Bir dənə nöqtə qalır. Bu nədir? Bu nədir?
Gəlin bunu yaxşı işlədək. Dəyişdik nəsli. Nəsil dəyişir bir dənə. İndən baxaq görə bizdə nə dəyişdi? Bizdə nə dəyişdi? Genetik nə bilim nə var? Bax, toçqalar açıldı. Bu nədir? Bu nədir belə? Nə açıqdır? Açıqdır bu. Bu vəbşi bunun heç bir açıqdır. Bu nədir? Aha, bu nədir? Nədir vəbşi bu? Bilmirəm nədir. Oyun mu yaxşı yükləmir? Məndə bu ağ kvadratlar yaranıb. Yo, çıx. Deməli bizə biziz nə eləmək lazımdır? Bizə cütlüklər yaratmaq lazımdır. Əlimizdə uşaq olmuşkən və neyron enerjisini şey eləmək lazımdır bunu. Və görürsüz çoxlu ölülər var ha. Ölüləri indi biziz nə eləyəcəyik? İndi ölüləri bəbiş düzəldəcəyik, bəbişlə ölüləri. Ayda, sən demə buna baxın. Dişi ilə erkəyin işarə fərqi var. Və görürsüz məsələn bu dişidir. Baba bu. Və obşum dostlar, nəsə elədim, nəsə qarışdırdım, poxa yenə qatdım. Deməli, 6 dənə baladan nə tərsə olduysa, sona qalan 2 dənəsə bir-birinlə qohum oldu. Yəni, daha doğrusu qohum idi, yəni. Bacı-qardaş qaldı. Hə, bacı-qardaş qaldı. Onlar da təəssüf ki deyəndə, yəni oyunda təəssüf ki, poxa qatdım, düzgün eləmədim. Ha, bir dənə bu tək qaldı. Yəni, bundanla da cütlülük yaratmaq olmur. At kisindir uşaqlar, lazımdır bizə uşaqlar. Bizə siz nə lazımdır? 15 il əvvəl qoyduğumuz nöqtəyə gəlib çatmaq. Yox, ora getməyək. Ora getməyək. Ora özdə sualdır ki. Ha. Nə yaxşı 15 ildə yadından çıxmayıb bu nöqtə. Tak, hər şeydən əvvəl bizə daş lazımdır. Getdik o tərəfə. Deməli, bu oyunda bir siz nə eləmək lazımdır? Bu oyunda gedib çıxmaq lazımdır savannaya. Yəni, məntiqə görə, bildiyimə görə, bu meymunlar falan, bunlar hamısı savannada zatda da olub da. Yəni, inkişaf elədikcə o tərəfə gediblər də. Elə deyil, yəni savannaya doğru gediblər. Yaxşı, basıram buradan bura. İnternetdə videolarda gördüm ki, savannaya gedib çıxmaq lazımdır. Hə, babışım, ona görə də birinci sahil yanı yerlərə çıxmalıyıq, bu belə. Orada nədir? Yanır. Mənə elə gəlir ki, yanan yerə geçsə yaxşı olar. Maraqlı bir şey taparıq. Yəni, keçən bölümdə şeylərlə, qabanlarla qırışdığımız yer deyilmi? Şəlalədən buradan düşdük də biz. Oh, tapdıq. Sənə də tapdıq. Bu çiçəklərdən yemək olmur, yox. O yer deyil. Məncə o yerdir. Burada gəldi belə. Hə, o yerdə, bu qabanlar da yerindədir. Tak. Gəlin, mən sizə deməyim, siz... Bləh. Spet eləmədim, bağışlayın. Çox, əmənki səhvi yenə elədim. Qabanları uduzdum. Və ayağım qırıldı. Də, ala. Də, get. Aldım bu payını. Də, qırıl, get. Mən bu daşlardan niyə çıxa bilmirəm? Adi daşlar, görmürsən, düz çıxamısan sən? Çıxdı, şükür. Çıx da, çıx. Yarı yola qədər gəlirsən, oradan o yüzə niyə çıxmısan? Yox, gözdə qaralsın ekran. Qaralsın, buraları kəşf eləyək. Tabi, burada bu bir. Daşlar. Burada nə bilim, yarpaqlar zat. Bu, burada gizlənməyə yer. Gedək, davam eləyək. Gözdə. Tak, başqa ətrafda. Bu nədir, nə foxdur o, daş. Bu tərəfdə nə var? Bu tərəfdə nə var? O da daş. Bu tərəfdə nə var? Bir pox yoxdur. Ha, var. Bu tərəfdə də budaq var. Yaxşı. Yox, get, qırıl bilə. Nəsə orada qabağın səsini işitdim. Başqa. Bu, bunlar. Zor. Bir dənə də bir kubik ver, bir dənə də kubik ver, bir dənə də kubik... Aa, yaşa. Yuxarı baxmırıq, bayaqdan.
Hə, və ayağımız qırıqdır. Ayaq qırıq olanda nə yemək lazımdır? Bilmirəm. Davay. Qalib gəl öz qorxuna, ayağın da qırıqdır, qırıq ayaqlı meymunla gəl yaransa kəşf eləməyə. Bura nədir vəbşə? Öz üstündə də bir dənə də yer var. Bir dənə də yeri kəşf eləyəcək indi. Nədir bura? Root out boulder oasis. Nə? Nə oasis kəşf elədik. Meymunun ayağı qırılıb deyə ağır yer yazıq. Diyanə, orada hardasa nəsə yanırdı. Gedək o tərəfə baxaq görək nə yanırdı o tərəfdə. Bax görürsüz tüstü. Məncə o çox vacib bir şeydir də, yəni çox da tüstü sönə bilərdi çox da, sönməyib. Deməli vacib bir şeydir. Ətrafda meymun var. Bizə bircə dənə meymun olsaydı, dişi, et, keyf, fərqi yoxdur. Bircə dənə meymun tapsaydıq, çox bomba olardı. Heç də heyvan səslərinə oxşamayan səsləri eşitdim burada bir anlıq. Elə adamı vahiməyə salan. Tak, bura haradır bak, bir şey, sudur yer. Come on, da bir dənə meymun yoxdur heç arda. Belə burdan düşsək öləcəyik elə böyük ehtimal. Belə eləsək amma yox. Belə eləsək amma yox. Ay sağ, pis o əla. Zorsan, meymun zorsan. Meymun var ətrafda. Valla bir dənə çox qəribə səs var. Qulağımın dibində. Hansısa belə həşərat səsinə oxşayır. İnansız bir dənə meymun yoxdur. Elə bir dənə bizim meymundur da, yəni bir dənə bizim meymunun ailəsidir, başqa meymunlar yoxdur. Aha, yaxşı. Belə eləyək. Da, yox, ora nöqtədir, nöqtəni qoymuruq, hələ nöqtəyə getmirik. Hələ birinci gedək meteorit daşını götürək biz. Tak, göylər də var. Qəşək. Az qalıb, az qalıb, az qalıb. Bir iki dənə də bir şey tap. Bir dənə də bu. Vso. Ha, vso, bir dənə bunu da kəşf elədi, hər ehtimal var. Vso, gedək bir dənə o nöqtəyə. Ayağımızın qırığı da keçməyib hələ. Keçməyəcək də, yəqin ki, yatmaq lazımdır ki, keçsin. Çünki adam belə, adam nədir? Yəni, adi adam gəzəndə bitişmirdi ayaq. İndi biz meymunla fikirləşin ki, cünglini... Cünglidir nədir? Cəngəri... O, pişik görürüm uzaqda. Pişiklərlə ehtiyatlı olmaq lazımdır. Bu boyda yol gəlmişik, bir də yeməsin bizi. Bu boyda yerlər var. Dayan, tüstü orada qabaqda gəlir hardansa. Elə. Tak, gedə bir dənə o pişiyin... Tüstü oradan gəlir. Piş, piş. Piş, piş yoxdur. Tak, birdən baxaq görə buraları haranı kəşf eləmək olar. Ən yaxın yer buradır kəşf eləmək üçün. Birdən buranı kəşf eləyək, bir də qayıtmayaq bura. Əslində məcbur qayıdacaq sonra. Biz əslində yuxarı çıxmağa yer lazımdır ki, apta gördük alovu. Alovdur nədir, tüstüdür. Bilirsiniz, oyunu işıqlı eləyəndən sonra gecə oynamaqdan heç adam belə çəkinmir. Yəni, rahat oynayırsan. Bak, kəşf elə buranı. Nədir buranı? Bataqlıq zaddır yəqin ki. Swamp olsa badamlıq. Puh belə, bataqlıq. Swamp. Swamp.
Şirek'in de swampı vardı da yadınızda. Şirek'e bakmayan olmaz ya. Yani. Aha ağaclarla böyle tullana bilərik görəsən. Öyle çok şey eləməyik de bir de bataklığın içindən getməyik. Deyəsən olar. Sıçmasaydıq. Çıx görüm, çıx görüm. Dincəl, biraz dincəl, biraz dincəl. Hop elə. Bataqlıqda yerimək çox, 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 çox çətindir. Və krokodil gəlməsə yaxşıdır buralarda. Az suya düşdü. Biraz üz, üzməyə düşdü. Adcanız bacarır üzməyə. Raxit kimi üzür. Bak görürsünüz orada daş. Ah, krokodil. Ataqa krokodil. Krokodili biz elə belə əslində tutamayacaq məncə. Yəni döyəməyəcək krokodil elə belə. Bizə bilirsiniz nə lazımdır krokodil üçün? Çöp. İti çöp özdə. Daşla onu biraz şey eləyəsən. Aha, elə də bilirdim, elə də bilirdim. Obsidian var orada. Bu nədir? Bunlar burada var. Yaxşı ki, bu ağaçdan başını kəşf eləmədik gecəndə. Tak, qırıq budaqlar. Ölü budaqlar daha doğrusu. Bu nədir? Orada gedərik. Ah, yatmaq istəyir. Yatmaq istəyir. Heç yeri deyil, inansan. Yatarsan heç səncə belə yerdə. O bir də kəşf eləyək, açaq buranı. Yıxılıb yatarıq. Ayda, suyun içinə mi girməliyəm? Ayda. Gəl, gəl, gəl. Davay, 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 tez, tez. Pabraski, davay, tez. Sən öl krokodil. Ay, blə, arxamız da gəlibmiş. Ya, vaxtında süpet elədim. Bir siz necə eləyəyin? Gələn yatağın. Yatmaq lazımdır, görürüm. Özə çox vacibdir bir dəqiqə yatmaq. Özə qırmızıdır. Çox yorğundur, görürsünüz. Yatmaq yox, yemək lazımdır sənə. Tak, kəşf elə görüm, meteorit kəşf elədi, bəylər. Meteorit daşı, gözdə onu da əlinə alsın, ondan görə krokodil öldürə bilirik. Yox, əlbəttə ki, pişikləri... Yes, pişiklə krokodili bir-birinə yedirdik. Hehehe, bir dənə dərdimiz azaldı. İndi qalan pişiyi öldürmək, balaca adada. Oh, bir dən krokodil ətini də kəşf eləyək. Sən gözdə pişik, sən arxada özün üçün vızılda. Qövdən mən kəşf eləyim burada bunu. Tak, pişik yerdədir. Gəl. Tak, başa düşmədim. İncənəz öldürmədin krokodili sən. Ay, öldürmüsən, nə istəyirsən? Tak, başa düşmədim. Əlimizdə daş yoxdur bizim. Ay, bilə, yaraladı bunda. Mən heç nə eləmirəm. Bunlar bir-birini yiyir. Maniyə göstərsən bə bunu. Ayağını qopartdı, bax. Of, nə zor. Tak. Bilə, bax, bu pişik həmişə poxa qatır da. Bu pişik mənə həmişə mane olmalıdır da, həmişə. Hər yerdə. Buna bax, buna bax. Yanımdan gəlir. Buna bax. Deyəsən, o fikir verin, onun böyründə budaq var. Məncə, onu mən eləmişəm.